Bir məmurun həyat yoldaşı bir dəfəyə 15 milyon pul xərcləyirsə, bəs Azərbaycanın orta statistik əhalisi bazarlıq edərkən nə qədər pul xərcləyə bilər? Paytaxt sakinlərindən soruşduq, maraqlı cavablar olub, izləyək. Siz bazarlıqda bir dəfəyə ən çox nə qədər pul xərcləmişsiniz? Gün ərzində. Aha. Bütün xərclər daxildir, yoxsa ümumi olaraq 60-70 manat xərclədiyim olub. O da çöldə yediyimə görə, çöldə qida sektoruna işlədiyim vaxt tək qalıram ümumiyyətlə. Ona görə yeməyi çöldə yeməli oluram, evdə yemək bişirməyə vaxtım olmadığı üçün. Çöldə başqasıyla oturub yediyim vaxt 70 manata yaxın pul çıxmışdı. Ən çox? Ən çox. 50 manatdan keçməyib. Çünki bazarlıq shopping edəndə belə, hər nə qədər də sevsəm də, bundan zövq alsam da müəyyən limitləri düşünürəm. Ona görə 50 manatdan çox keçməyib. O da qızların gündəlik həyatdə istədikləri şey paltardır, makyajdır, ya ətirdir. Düzdür, ətirə çox pul verdiyim olub, 100 manat, 80 manat olub. Amma bu, bir il ərzində daim təkrarlanan bir şeydir. Yəni, maksimum götürəndə 50 manat, ondan o tərəfi yox. Bir günə ən çox nə qədər pul xərcləmişsiniz bazarlığa? 50 manata qədər xərcləmişəm. Cahangir Hacıyevin həyat yoldaşı bir günə 15 milyon dollar pul xərcləyir. Siz də bu pulu haradan qazanır? Nə bilim, valla bilmirəm. Qismətdir də. Azərbaycanda bir insan çox çalışsa 15 milyon qazana bilər, bir günə xərcləyir. Məlum, deyə bilmərəm. Lazım olan qədər, məsələn, evdə nəyə ehtiyac varsa, onun yəni maddi durumu nə qədər tutumludursa, o qədər. Məsələn, evə 15 manatlıq və yaxud da 20 manatlıq bazarlığı lazımdırsa, o qədər. Deyirəm, eləyəndə də olur da 20-30 manat, amma yenə deyirəm, ildə 200 dəfə, redki, çox redki. Valla, mənim baxır, yəni, şeydə, nə alacaqma. Yəni, geyim alıramsa, rahat 200 zat gedir, hə? Bu günü olan xəbərlərimiz bu qədər. Sabah yenidən görüşmək ümidi ilə salamat qalın.